Sən şalıda papağ atmısan? Novruzda. Çox, çox atmışdın. <laughs> nə, papağana qoyulanda sən sevinirdin. Əslində bizdə evdə həmişə hər şey var idi. Mən yadımda da ki, biz papağ atanda Novruz bayramında niyəsə gəlib taxta yığırdıq. Hiç yeyirdi, əməlli başdı. <laughs> Gəlirdiq evə bir küloq, nə bilim, şəkər buraxla. Nəyin yoxdur, bala, deyirdilər hə, evdə, evdə. 100% dedilər ki, Nə məcburdu. Bilmirəm, o vaxt maraqlı idim. Bir trekdə deyirsən ki, söz vermişəm, bir də kasıb olmayacam. Kasıblığın nə isə səni sıxırdı. 100% biz ailə olaraq həmişə nə bilim düşünmüşük ki, biz necə eləyib bu bayramı yaxşı keçirəcəyik. Bu bayramda stola nəsə qoyaq. Və bu bizim üçün əhəmiyyətli idi. Bu gün, bu bayram. Və mən böyüdüm, başa düşdüm ki, mən kasıb olmaq istəmirəm. İndi mən hər günümü bayrama çevirmişəm. <laughs> Kasıblıq amma adama nəsə öyrədir, yox. 100%, milyon faiz öyrədir. Mən kasıb olmaq istəmirəm və mən bilirəm ki, mənim ətrafım, ailəm məndən çox şey gözləyir. Ən əsası onlardan biri ilkin olaraq mənim anamın üzündəki gülüşdü. O bilir ki, oğlu nələrə nail olub. Bax, bir çox trekində sən ana mövzusuna toxunmusan, hətta mama trekində var. Bu bağı nə möhkəmləndirib. Sizin ikinizin arasında olan o münasibətləri möhkəmləndirən nə olub? Həyatımız çətin keçib, çətin ailədə böyümüşük, erkən atamı itirmişəm. Mama demək olar ki, həm papo olub, həm mama olub. Hı -hı. Və mən də etmişəm başa düşmüşəm ki, necə olmaq lazımdır, necə olmamalı lazımdır.